Herkese lüksür falan sağlamışlar bugün sizlerle. Ve Point Blank Türkiye kaldığımız yerden devam edelim. Bugün sizlerle birlikte bir hem duyuru sizlerle paylaşacağım. Point Blank'a bağlı olan hem de ki yani hemen duyuruda vereceği hemen yani etkinlikten size geleceği hediyeler var. Size de bir şeyler danışacağım. Demeli Point Blank Türkiye'de böyle bir şey var. Demeli yani oyunu bırakan bazı oyuncular için yeni bir teklifler gelip hal-hazırda. Deməli bu təklif nədən ibarətdir? Deməli əgər 5 martdan 2024-cü ildən söhbət gedir. 5 martdan sonra oyuna girməmisinizsə, 1 maydan 30 iyun tarixinə qədər siz oyuna giriş etdikdə, yəni indi hal-hazırda ekrana qoyacağam həmin hədiyyələri. Həmin hədiyyələri 14 gün ərzində hər gün oyuna girərək qazana biləcəksiniz və hədiyyələr də həqiqətən də qəşəng hədiyyələrdir. Yəni çünki nə deyirlər ona, marketdə olmayan, xüsusi, yəni premium nə deyirlər ona? Bu Battle Pass Premium'la elde edebileceğiniz hediyelerdir. Üstelik gelsin, en maraqlı hediyelerden biri de, en bahalı hediyelerden biri de şeydir. Burada takma ad değiştirme kuponunda hediye verirler. 4225 TL değerinde. Yani təxmini minimum hesablasaq bir 20.000 TL'lik en az hediye verirler. Yani içinde ise dediğim gibi maraqlı silahlar da var. Hal-hazırda həmin siyahını da ekrana koyacağım. Yani hem de bunun daxilinde bu elimde olan yani esas silahlardan desem elimde olan APC 9 PBS'li 2018 var. Sonra 5 günlük mi en çok yani ben istifadə 3 günlük bundan verəcək. Sonra yani 14 günəsə hər gün zaten silah verir. Mən sevdiyim silahların T77 ateş elementi verir 5 günlük. Sonra baret verir 5 günlük. Sonra nə verir? Burada bana maraqlı 7 günlük 11-ci günümüzdə 7 günlük 2 ədəd idol karakter də əldə edəcəksiniz. Görüm neonlar da yox, başqa hanbok da sonlarda məndə deyəsən yoxdur, yoxsa var. Baxın görüm məndə var o. Yox məndə yoxdur. Yəni digər idol karakterlərdən verir. Hə ondan sonrakı gün isə dalgalı peruk verir, qısa dalgalı peruk verir. Yəni dediyim kimi əgər 5 mart 2024 tarixindən sonra oyuna girməmisinizsə, indi hal-hazırda oyuna girsəz, ondan sonrakı 14 gün ərzində gündəlik olaraq hədiyyələr almağa davam edəcəksiniz və indi isə oyunumuza başlayaq. Və bu arada gökyüzəcilər də hədiyyə verir. Yəni onu da nəzərinizə çatdırım. Bir dənə ayarlamalarımı tez eləyim. Səsim falan da okeydir məncə. O səsində falan problem yoxdur. Və bu arada mexaniki klaviaturaya getmirəm. Ümid edirəm ki, mexaniki klaviaturan səsi çox gəlmir. Yəni ümid edirəm. Aha, nə var burada? Nə var, nə var, nə var? Profesor məndə deyəsən Baret Şövalyə yoxdur. Yoxsa Baretdən oynamaq istəyirdim əslində. Bu arada Şövalyəm var görüm. Baret Şövalyə veriləcək. Yox, məndə oxçu var, bir də bu var. Yox, məndə isə Şövalyə. Şövalyə daha qəşəngdir. Şövalyə məndə T77 deyəsən var idi Şövalyənin. Baxın, yoxdur, yoxdur. T77 Şövalyə məndə deyəsən var idi. Hə, var. Deyə həmin bu serinin Baretini verəcək yəni sizə. Ya məncə bu xoşuma gələn seyirlərdən biridir. Özə bunda effekt falan da var. Yəni ölüm effekti, nə vuruş effekti falan hər şey var. Aha, girək. Bir dənə lüksdən falan tapa bilsək. Yenə lüks fil yoxdur, qardaş. Ey, kütüphanə yoxdur. Mən bu hər oyuna girəndə deyirəm bir kütüphanədən başlayaq. Kütüphanə tapılmır. Fikir versiniz, 12-ci lobi bu arada doldu. Yəni tam doluydu, zorla yer tapıb girdim. Step up var ya, hangarda bu arada. Yəni heç gözlənilməyən xəritədə. Və bu arada şey də dəyişib. Nədir onun adı? Step up silahlarda mən bilin dəyişib. Son skinlər falan dəyişib. Nə verir, hansı seriyyə? Nəsə old seriyyə keçilmişdi. Eskilərə, eskilər falan deyirdi yəni. Elə bir şey var idi. Neynədim, ola görən kimi. Nə oldu, qoşdum girdim. Və bu arada uzun müddətli Twitch-də ya, TikTok-da da yayını sanmıram. Biraz uzaqlaşmışam yayın salın həyatına. Ocaqlar niyə belə düzülüb, mənə maraqlı. Qoş, niyə bıçaqladı, yaxşı. Yəni, cidden uzun zamandır video çəkəmirəm. Həm də TikTok-da da yayını sanmıram. Çünki biraz işlərimdən dolayı. Biraz çox yorğun çoluq oldu, inşallah. Yəni, yoluna düşün. Olsa yay gəlir qabaqda. Yayda zaten vəziyyət yaxşı olacaq. Bizim komanda niyə bu qədər geridədir? Mən 3 saatda 30-a yaxın kill aldım. Aa, PBIC krisi bu arada. Kesin dəfə gördüm turnuvada. İnanırsın, ürəyim elə istəyirdi bu krisi. Yoxum, şans bu. Delicə attım mən əslində. Ayda. Mən komandam inşallah oynayacaq, yoxsa fikirləri yoxdur. Qardaşım, vurun da adam zafırında, nə olar? Vay dedi, adam orada mı da mən pompalan türü? Oy Allah, qaqaşın başı. Şey, bıçaqla gedirik olan şu sniper mevzu da gül kimi oyunda olasın hepine. İndi bizə pompalı gəlecek. Pompalla bu arada şotu çox yaxınlaşdırma ehtimalımız var. Çünki pompalla rahat. Salam verir ki kardeşim. Pompalıya tapancana mən deşin deyəməzlər də qaqaş. Qaqaş üstümə ışın qılıcından qaçdı. Işın qılıcı bu arada tapancadan daha güclü yani. Oha cidden bunlar çox köhnə silahlardır. Yəni çox əvvəlki tarixdə çıxan silahlardır. Yəni ona görə belki serin adı böyle. Dəstək lazım dedim, öldüm.
Adamın bir bıçağı keçdiler deyəsən, getmiş haldan sonra. Onun halında bir bıçağını almalı. Ana tabanca. Gəlin görək. Davay oğlum, sabunum. Allah bunu, hadi. Dayanmayın. Vay dədə, deşdilər yalnızı biz. İnanırsınız, adamlar çox qəşən oynar bu arada. Yine de biz pis oynayırız, yani o da olabilir. 77. Başa düştüm, bıçağı aldıq. Hayda, indi bıçaqda bunların önemi. Biz gerek, bir hal vermeden gerek oynadık. Dediğim anda kakaş öldü. Endi. Mən ne olur, mən bir şey... Ay, gözükür, markete nesi gəlib təzə, ürün zat var, maraqlı. Bu G puan bombası məncə əvvəldən var idi. Böyle təzə maraqlı bir şey məncə yoxdur. Battle Pass'da ne vəziyyətlərdir, görür mənim Battle Pass. Seviyyələr 20 squadla salacağım, yaxşı bir şey yok. Kütüphane. Kaos var, kaos da kardeş, mən neyim, mən ne işim? Girdik. Axır ki. Ama yaxşıdır, saat neçədir, saat hal-hazırda video çekildiğim vaxt 5 iş deyib. Ama yenə də lobiler doldu, yəni gün orta vaxtda olsa. Bu əcdə çox OP silahda. Yəni oyundan güclü taarruz silahı məncə ola bilər. Çünki skop açanda ümumiyyətlə seçmə, yəni yox, seçmə gedir ümumiyyətlə. Üstə gən seyratçı da qəşəngdir. İki kişi. Al. Yəni mən dediyim kimi oyundan geçen taarruz tüfəyi məncə elə əcdəhadır. Məncə oyunun ən yaxşı özəl silahı da budur məncə. Çünki özel silahlar mənimdir, bizdə ama əcdaha məcdahalar var da, o kadar da qəşəng deyil, aslan. Ama bu məncə ən OP-si elə budur. Adına yakışır məncə ləyim bul. Salam Elif. İnşallah görüm bugün sağ, bugün aynı səsdə, bugün video paylaşacağım günü zaten. Bugün həm video paylaşacağım, həm də görürüm əgər alınsa, akşam TikTok'da yayın da planlayıram, alınsa əgər. Alın baxa, canım sağ olsun. Canım sağ olsun. Canım sağ olsun. Mən ölərəm. Aha, yuxarıda əjdəri bir var burada. Əjdərin sesi çox bəllidir. Onu da tək silah ola bilər ki, əjdər tək silah ola bilər ki, yəni səsi bu qədər bəlli olur hamıya ki, əjdərlə gəl kimsə. Gedim, bəlkə qaqaş raşlayır, raşlamadı. Nə əcəbsə. Mən hələ də seri atışı 4-4 atam mənmişəm. Amma yine de qəşə oynadım, pis deyiləm bu arada yani. Partladır qardaşımız. Olsa mexaniki klaviaturaya o qədər də öyrəşən bilirəm. Çox ağır gəlir mənə niyəsə. Bəlkə əvvəl hibrid idi. Yəni istifadə edirdim Razer klaviaturası. İndiki tam mexanikidir, biraz ağırdır. Plus özü, yəni ilk dəfədən analog mexanik almışam. Yəni bu lap biraz ağırdır gəlir amma. Baqa bunu tut. Baqa gəlcək suayız. Abi yanıp sönmez süresi neyse ildi o ile, niye bu kadar yanıp söndü o? Haa. Kaç tüpü ödü gedir. K1 ile vurdular lan beni. Kimse challenge eləyir deyirsən öz aleminde mənim kimi. Aa, çölde kırgın dava düştü. Onun bir canı var ya, kaç çıkmaz ki yara çıxır. Mende olsa mende çıkmaram ya. Valla oturdu bombayı da oturdu hala o. Öldü. Oğlum ben niye kill alam birim 3 saatte ben acaba salam. Adamı bakışladık bu arada, adamın sıfır canı var idi ha, ölmedi. Bir tane de Lukfitbin girek. Aha. 16 round. Aha, bura geçeydi 3 kadar, 3 daha geçeydi bence. Boz qabağ takım yerine bəyişler yığışıb. Kələlər yığışıb yerine bize karşı oynayacaklar. Bir tane şeyi bacarsam, istəyirəm ki, düşünürəm ki TikTok'dan Twitch ya da TikTok, YouTube'u ikisini eyni vaxtda cross platforma yayın eləyim. Ona görə düşünürəm, görürüm necə olacaq elə. Bu da tapamamışım hələ, yəni əvvəl şeydə var idi, bir tane saytda var idi. Bu da TikTok'un o olayını çözməliyəm, bilmirəm TikTok. Çünkü TikTok biraz qarışıq platformda o bir sərə baxanda. Peki, məndə hansı ünvan var idi görəsən? Bombat mı ünvanım var idi? Yox, məncə yox, çünkü bomba uçmadı heç. 2 dəfə attım, 2 sənə uçmadı. Dava düşmeyene çatdı. Orada oyunda bəzi dəyişiklər olub. Oxumadım. Yazmışlar əslində. Yadımdan çıxdım mən baxma.
Yani neyse her şey getiripler. Oyuna ban sistemini tezə əlavə edib. Yani oyunun ortasında mesela kimse banlanandı ekranda yazacak aşağıda. Kimse banlandı. He, o yadına düşdü. Elə bir şey getirdiler. Canlı banlama sistemi getirdiler. Yani o, yani o oyun içinde yani mesela 90% adam oyun içinde banlanan şey olmadı. Yani oyundan atırsa dediği. Valla. Tokoş da golsuz değil mi? Ben de golsuzum yani. Bakalım mancımız daha çok olsun. Aha bir can. Dostum çağırdı. Aga adamın canı sıfır idi. Gekten bize oğlum çağırdı üstüne ondan vurdular. Mehelle bu çatmır. Hele me bu gizlenme meselesi çatmır. Bu silah gezme meselesi. Ne istifade edenler yazabilirseniz ondan ne böyle marak duyursunuz siz. Ne hoş, ne hoşunuza gelir onuz. Oysa bu silah ancak beden tarayası ne. Bu hiç çok çetin gelir bundan ne. Headshot ancak bundan skop atıp vurasan yani skop atmasan headshot çetin gelir bunu. Bizimkiler uzundan rush değil bu arada. Biz kısa tutmalıyız ama. Biz uzundan rush'ın hamı öldü. Yine biz kaldık. Ben kaldım kardeş. Ümit edelim klavyaturan sesi başımıza düşür. Ümit edelim. Tamam. Aga adam ne kadar şey vurur lan beni. Ama kaskın bu arada fikir verirse 2 roundda oldu düşür ha yani. Neyse göz değmezsin. Kaskın koruyur akır baklar. Göz değecek kaskın bile düşmeyecek sanırım. Bu arada etkinliğine bağlı bir sualınız olarsa yani R1 bölmesini yazabilirsin yani. Yani ki mesela 5 Mayıs'ta 5 Mart'tan evvel girip mesela diye indi girdi de etkinlik gelmezse mesela yazsın köməkli göstereyim veya hem de şey de koyarım linki de koyarım aşağı ne de onun adı etkinliğin o sayfasını tam game'de ona da bakarsın mesela böyle sualı da olsa maraqlı gelirse yazarız hale edeyek. Bu buzu burada niye araştırıyorum onu bilmiyorum ama çok maraqlı güzel. Başkan kim diye kaşar maşar deyirler onu. Başkan kaşar özlüyor adam var bir tane başkan kaşar. Ama adamlar öyle bir uzunu aldılar. Veya biz rushlamıştık, şimdi adamlar rushladılar. Bu sefer teferruk onlar için biz alamamıştık, onlar aldılar. Ya uzun adamımız kalmadı. Ha adam geçti sağa. Ama rushlasın nece olar? Adam ölür bu arada, öldü. Öldür, geçen. Sıfır prosto boş kaldı. Adamın indeksadan girecekler birinci nefer kaldı. 1, 2, 3 nefer. Ne onlar kurban olduklarım yukarı betum baz at. İkimiz de niye adam baktursuz ay Allah. Uy bu gelirler gelirler. Adamlarda bomba kaldı be bu arada ya. Niçin sonra niye göçeceksin ama bomba sağlıksın sen. Gelin göre ya ben ölmemişim ya ben öldüm elə bil. Bir canı var ya Ruling'in bir canı kaldı. Yenilemese bu arada canını biz de ne gülle vursalar best. Ben tık tık gelirsek arkadaş doğalım bes. Hadi tık tık. Geçen. Ya gördünüz ben değilim de tık tık gelirdi. Obursa tık tık gelirdi ama. Görev başarılı. Görev başarılı. Aha ahır ilk roundumuzu aldık round o şey oyunun içinde. Allah. Dava düşüp çatta kankarı kırgın dava diyen. Cidden ne kankarı mesela o Steve Fox. Maraklı ne görüm. Steve Fox'un alın. Ha iki kızıl kuş ben de yani iki kızıl kuş diye korkma da banlama. İki kızıl kuş ama ne olacak çıp anlayı da olacak hep tedesi nasıl gelecek. Allah kaç kaç kaç. Uzun ele bir yine boştu. Uzunluğun kankeri bizim kamanda bir yerlerde 100% atı olmalı yani. Harasa boş olmalı. Salam meleşim. Ruling ise bu defa azı meydan ruling sana. Bu defa sen git. Merhaba ben Azrail. Böyle bir men öldürdük o soruyun ha. Yok, şaka. Salon menüş. Sen kim görsün dostum? Kardeşimiz gördünüz ya, profesyonel cehetten oynadı. Boşun boşun direk vurdum ha yüzde. Ciddi ki ama yok, 0-1-2 oynuyordu ama ciddi olma ihtimali yok. Bence en ahırda koşacak yani o da olabilir ama ciddi değil Allah'ın da gördüğümü değil. Bizimkiler vurdu lan beni o neydi? Ben çok yakından hasar yedim hafif şey verdiyiz. Yok aman onu atışan bu ejder olmasa ben de afiyet olsa mesela atışardım.
Amma Ejder elədi ki, Ejderin qətimən onu uzağa o qədər məsafəni vuran bilər. Mümkün deyil. Yenə bizim baza altınba boş, betonba boş. Yorum versən qardaş, iyi məsailər. Bu da bu ördəyə bu da xoşum gəlmir. Çox sekirey bu arada bu tapança ilə bilməni də gəlir. Həm də hasar da çox azdır. Yəni bunun yerinə mən şey tərcih edirəm. O dürbünlü tapança var ya. Yəni o da ox kimi ən azı 2 güllə vursan ölür. Nə oldu dayı burada qırğında var? Nə oldu? Nəyə ayıramırsın? Nəyə böləmirsin? Nə oldu? Nə istəyir uşaqlar? 2 kişi. Yenə qardaşımız nöqtəni qoydu. 300 comeback gəlir bu arada. Hadi oğlum, bıdaq lan bu oyunu. Görev başarılı. Biz azdıq hə? Yəni tam olmalıq desəm. Biz bayaq az idik. İndi ki, amma yox, qabaq takmada təzə bir yer. Məsələn, CD Fox'u məsələn reportlayıb banlatma olar məsələn. Amma adam dediğim kimi itirəcək bir şey yoxdur deyə adam ona görə də şey eləmək istəmir. Yəni söyüb. Qardaş adam niyə 3 saat orada gizləndi gözlədi? Yaxşı mənki o birisinin dostunu vurmuydu. Satqın adamlar oru. Mən məsələn dostun yerində olsam mən vurmazdım. Adam düz 3 saat gözlədi ki mən o birisini atışım. Bəlkə öldürəcəkdim az qalsın yəni o rolingi. Mən öldüm yenə round getdi. Bu da AFK'dır. Bu qardaş da yazıq can hayında qaçır. Doğuş niyə? Doğuş niyə? Dəli kimi ora buna tarayır. Oğlum adamı görmə də o haran taradı birdən birə. Fikir divarı taradı lan adam durduq yerə. Maraq. Görev başarısız. Dəlilər arda gelir. Arpona yoktu işin, yok demek kaka şermiyip. Kaka sağ olsun fora verir değil mi? Bir 10 dakika diye çıkıp sen atış, sana icazı veririm. Boğazdan çıkmaları fikir verirsiz bu arada. Adam yani niye pasif oyunlar bu kadar mənim maraqlıdır. Unutma mısın rankı yukarıda fikir verirsiz 3 general, 2 tane 3 general var, 4, 3 tane. İki generallar var, mayor var, kristal var. Ama adamlar çok geride oynuyorlar yani. Ben yazık ki mayoram katıramam üstüne. Zarifat iki kızıl mayor olalım evi gelişten neyse bilmesin. Yani önce yaşlanırıq. Ben general olduğum için pointi bırakadım. Üç general olduğum için ne yapıyoruz? Bir general ben sarmaz. Hay bak arkadaşlar. Arkadaş oturdu ama. Cidden lan ben bir general alacağım görsen ne vaxtsa. Ben de arzum resmi yok. Kardeşler girdiler be beton baya. Ne var yattı buna bak. Bizim komanda çok garip oynuyor. Fikir verirsiniz zarifat bizim komanda hiç yer tutmuyor abi mehtan. Yani ben oyunda gelen bütün komandalar böyle. Kırmızı takım kazandı. Neyse enti diye şeyse gerek. Neyse beyler bu videoda sizlerle birlikte hem gökyüzü ejderini oynadık hem de sizlere bu dediğim gibi geri dönüş etkinliği bari de məlumat verdim. Dediğim gibi eğer siz de 5 Mart'tan sonra 2024'ten sonra oyuna girmemişsiniz oyuna girerek 14 gün ərzində geçen hediyeler kazanabilirsiniz. Yani videonun evveline koymuşam büyük ihtimal. Şekli koymamışamızı da aşağıdan link bırakacağım. Linke tıklayarak yani gidebilirsiniz. Hemen etkinliği sayfasında orada məlumatlar yazdım zaten. Neyse ben de bu videoluk bu kadar. Eğer videonu beğenirseniz beğenmeyi vermeyin. Unutmayın dediğim gibi akşam eğer vaxtım olsa 90, %90 TikTok'ta yayın açabilirim. Neyse ben teşekkürler. Görüşene dek.